Qarabağ bölgəsində müvəqqəti yerləşdirilmiş Rusiya sülhməramlı kontingentinin xəritəsində 10 ay sonra ilk dəfə böyük və ciddi dəyişiklik edilib. Rusiya Müdafiə Nazirliyi qondarma Dağlıq Qarabağ Respublikası və ya keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti sərhədlərini əks etdirən xəritəni silib və tamamilə Azərbaycan ərazisi kimi göstərib. Xəritədə artıq yalnızca Azərbaycan-Ermənistan sərhədləri və Azərbaycanın tərkibində müvəqqəti yerləşdirilmiş Rusiya sülhməramlılarının xidmət bölgələri göstərilir. Bu arada Erməni kütləvi informasiya vasitələrində Qarabağdakı Rus sülhməramlılarının komandanının yenə dəyişməsi ilə bağlı məlumatlar yer alıb. Bu dəfə Mixail Kasabokovun əvəzinə Gennadi Anaşkinin vəzifəyə gətiriləcəyi bildirilir. Gennadi 1-ci və 2-ci Çeçen müharibələrində, həmçinin 2008-ci ildə Cənubi Osetiyada hərbi əməliyyatlarda iştirak edib. Təyinatın sabah açıqlanacağı gözlənilir. Ermənistanın baş naziri Nikol Paşinyan da öz növbəsində Qarabağla bağlı deyəsən yola gəlir. Paşinyan 10 noyabr 2020-ci ildə imzalanan 3 tərəfli bəyanatın 9-cu bəndində və 11 yanvar 2021-ci il tarixli bəyanatda göstərildiyi kimi, regional kommunikasiyaların açılmasını son dərəcə vacib hesab etdiyini vurğulayıb. O, sülh şəraitində inkişafın vacib şərtlərindən biri olan iqtisadi əlaqələrin qurulması üçün fürsət yaradılacağını bildirib.